Neftçi İndiyədək Qəbələ ilə 56 çempionat oyununda qarşılaşıb. Bunlardan 26-sında qələbə qazanan komandamız 17 dəfə məğlub oldu. 13 görüş heç-heçə nəticələndi. Rəqib qapısından 84 top keçirən Flagman öz qapısından 67 top buraxıb. Neftçi bu mövsümün ilk dövrəsində Qəbələ təmsilçisinə 2-1 hesabı ilə qalib gəlib. Sentyabrın 10-unda Qəbələ şəhər stadionunda baş tutan maçda Ağqaraların hər iki qoluna Ata Caber imza atıb. Rəqibin heyətində isə Məqsəd İsayev fərqlənib. Geridə qalan 13 turdan sonra Neftçi 26 xalla 3-cü pilləni tutur. Qəbələ isə aktivindəki 20 xalla 4-cü yerdə qərarlaşır. Komandaların heyətində cəzalı futbolçu yoxdur. Qeyd edək ki, Premier Liqanın 14-cü turu çərçivəsində noyabrın 12-si Baxsel Arenada keçiriləcək Neftçi Qəbələ oyunu saat 18:30-da başlanacaq.